Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Braziliyaya səfər etsə, Beynəlxalq Cinayət Məhkəməsi tərəfindən verilən order əsasında həbs oluna bilər. Bu barədə Oxu24.com Braziliyanın Xarici İşlər Naziri Mario Vieira'nın bəyanatına istinadən xəbər verir. Beynəlxalq Cinayət Məhkəməsi üzvü olan ölkəyə səfər edən hər kəs problemlərlə üzləşə bilər. Buna şübhəm yoxdur, deyə nazir bildirib. Nazir Putin'in ölkədə həbs olunmasının mümkünlüyünü bildirib, lakin əlavə edib ki, onun bu məsələ ilə bağlı rəsmi mövqeyi yoxdur. Onun sözlərinə görə Braziliya Beynəlxalq Cinayət Məhkəməsi qaydalarına hörmət edir və onlara əməl edir. O, ölkəsinin Rusiyanın Ukraynaya təcavüzünün pislədiyini də xatırladıb. Qeyd olunub ki, bu şəxslər əhalinin, xüsusən də uşaqların Ukraynanın işğal olunmuş ərazilərində Rusiyaya qanunsuz deportasiyası və köçürülməsindən ibarət olan hərbi cinayətdə iştirak edə bilərlər.